Ведь все идиотечки на клуб. Ты знаешь, чики-чики-чики-чики-та. Но не летят туда сегодня самолеты и не едут даже поезда. Но не летят туда сегодня самолеты и не едут даже поезда. Az qalmışdı ki, Sprite içsin, mən qoymadım. Əcəb eləmişsin, əcəb eləmişsin. Əcəb eləmişsin. Salam, xoş gördük sizi, əziz tamaşaçılar. Mehriban kino həvəskarları. Bugün Azərbaycan Dövlət Televiziya Şirkətinin kameraları şəhərimizin ən gözəl, ən möhtəşəm sağlamlıq sarayı olan bir yerdə qurulub. Verilişimizi bugün biz buradan aparırlıq, yəni 1998-ci ilin kino klubun ilk nömrəsi. Yəni siftəsi, ha? Siftəsi, siftəsi, ilk qədəmləri buradan başlayır. Onu da deyim ki, bugündən bu klubun sponsoru Coca-Cola firması olacaq. Allah olan canına sağlıq versin ki, bizə kömək edir. Coca-Cola. Coca-Cola. Bəli, bəli. Coca-Cola. Açma, açma, elə açma. Sizi də xoş gördük, klubun üzvləri və qonaqları. Xoş gəlmişsiniz. Adətimiz üzrə, yəni, kim birinci dəfə bu kluba gəlirsə, deməli, lətifələri o başlayır. Amma belə bir iş var ki, nədir? O vaxtdan, yəni 1997-ci ildən, Murad qardaşımda o qədər lətifələr vardı ki, yarımçıq qaldı. İmkan vermədi o hamısı. Yarımçıq yox, çoxu qalıb. Çoxu qalıb. Artıq imkanı deyədən acıma, mən verməmişəm imkanı. İmkan vermədi ki, o danışa. İndi mən deyirəm, elə... Yeni ildən onda qoydum. Yeni ildən birinci, klubun birinci nömrəsindən, elə birinci də o başlasın. Başlasın. Buyur Murad. Çox sağ ol. Buyur. Buyur Murad, buyur. Murad qardaşımız buyursun. İndi yeni ruslardan anekdot çoxdur. Bir yeni rus gəlir diş həkimin yanına, kreslada oturur, ağzını açır, həkim gəlir, görür ki, bir diş qızıldan, bir brilyantdan, bir zümrüddən, deyir, bunu necə müalicə eləmək olar? Deyir, müalicə eləmə, sən bir siqnalizasiya qoy. İki maşın bir-biri ilə toqquşur, deməli, iki sürücülən, ikisi də əzilir, obri çıxır, qapını açır gücülən, deyir, a, neynədin, ala, təzə protez qoymuşdum, protezlərim sındı, ala, maşın cəhənnəmi, protezi gəri təzədən düzəldim, obri deyir, ala, mənim də qolum əzilib, sən belə elə, mənim bagajnikimdə bir yeşiyi var, bir orada qurdalan, orada çoxlu protez olmalıdır, gör hansı uyğun gəlsə salginən də, bu da götürür yeşiyi, baxır, gör, ala, bu yeşiyidə nə qədər protez var, seçir arasından birini salır, gör, ala, iki nə də qaronkasının üstündə, əla deyir, ay, sağ ol, əla oldu, sən deyir, diş texniksə, deyir, yo, mən diş texniki döyürəm, mən qəbir qazanam. Gazo, blöd, fidu. Da lädt dich ein.
Şəkiyə bu sosializm vaxtında Azərtva Raypoya, o ticarət mərkəzində yoxlayıcı gəlir. Nə isə revizor gəlir. Revizor oturub indi buğaltırın yanında, səs düşüb axı revizor gəlir. Neynəsində, neynəməsində şəkillər bilirsiniz də, çox gözəl yumordan əladılar. Bu dəmdə revizor oturur buğaltırın yanında, müdür açır qapını ki, buğaltırə. Əməd, abed eləmirsən, deyir, yox. Deyir, onda protezları mağa ver, abed edeyim, gəyərəm. Revizor görə bax, duru çıxır arada, nə idi bax. Abi buyur. Biri sirəsi yara-yara. Beşmiş o qoltuğu da gəlir vağzala. Bileti də əlində. Baxır görür qatar gedib. Çox heyfçilənir. Yanındakindən soruşur ki, qədəyik, qatar çoxdan gedib. Bir-bir beş dəqiqə olar. Bir şükür Allah, çox gecikməmişəm. Eldəniz bu yaxınlarda Moskvaya getmişdi, atasının heykəlinin açılışına. O da kino klubu tərifləyib orada, o da kino klubdan danışıb ki, bugün Ukraynadan
deməli bizə qonaq sirk ustaları gəlib ki, gedək görək bu kino klubu ki, belə tərifləyib bu eldəniz Moskvada. Nə olan bu kino klub nə olan şeydir? Mən deyirəm, indi onlara yer verək, qoyuz məharətlərini göstərsinlər. Sonra yenə lətifələrimizi davam edək. Yaxşı, bəli. Biz yuxu filmi çəkirdik, 94-də çəkirdik. Əsus olsun ki, o film hələ ekranlara getməyib, bəzi səbəblərdən, ucbatından. Amma inşallah deyəsən, gedəcək. Demək, siyomkaların birindən çıxmışıq, bu zonada çəkilişimiz bu zonada idi. Çıxmışıq, o filmdə gözəl aktyor ansambli var. Nəsibə xanım baş roldədir, Siyavuş, Yaşar Gilin, Zənigər xanım, Qorxmaz, mən. Demək çıxmışıq Qorxmazla. Bir Əjdər hər halda bu işdən xəbərdar olar. Əjdər Gilə qonaq gedirdik. Hə. Qorxmaz gəlir onlara. Gəlin oturur. Əjdər də yaxşıca stolun açıb burada. Deməli, indi oturub uşağı da oturub stolun arxasında. Yanına gəlir deyəsən. Hə. İndi Qorxmaz sual verir uşağa ki, qızım, atıvı çox istəyirsən, anavı. Uşaq demir. Qızım, əmi sən nədir o? Atıvı çox istəyirsən, anavı. Uşaq demir. Bir ora baxır, bir belə baxır. Sən əminin sualına cavab vermədin, ə qızım? Atıvı çox istəyirsən, anavı. Çörəyvi yala. Bir məclisdə uşaqlar otururlar, nəşə çəkirlər. Bizdən uzaq olsun, necə deyil, uzaq olsun. Otururlar, birdən biri pəncərədən baxır, görür ki, deyir ki, milisanerlər gəlir. Hara, bunu götürürlər, bu parçanı atırlar o kuşkan, o saatin içinə. Milisanerlər gəlib axtarış aparırlar, görürlər ki, bir şey yoxdur, cəmaatı aparırlar özlərinə. Bir milisaneri qoyurlar, deyirlər ki, sən bir otur yenə burada, gələni tutarsan, deməli, apararıq yenə milisiyə. Bir saat keçir, kuşkar saati açılır, oradan kuşkar çıxır, deyir, qədirsin, saat neçə ola? Misaner özünü itirib, baxır, deyir ki, 12-yə bir dəqiqə qalır. Deyir, qədirsin, sənin üçün spesialini 12 dənə kuku. Kuku, kuku, kuku.
salam, hörmətli kinoklub verilişinin tamaşaçıları. Çox sağ olun, çox sağ olun. Mən bugün sizə qaryakü disyatku, üzr istəyirəm, qaynar onluğu təqdim eləyirəm. Çevirəm, ey həyat. Bəli, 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 siz səhv etmirsiniz, bu Amalia Pənahovadır. Amalia xanım, Astanoviska senyor mahnısı ilə bugün 10-cu yerdədir. Dayan, dayan dedim, dayan, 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 zaman dayan. Ah, hicrana olmasın aman, hicrana olmasın aman. Dokuzuncu yerdə isə dünyanın xalq artisti Baba Mirzəyev. Bağışlayız, Mirzə Babayev özünün kozu çıxamaya mahnısıyla. Bir kozuçka, gəl yola, o dedi net, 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 net. Siz bilirsiniz vətən nədən başlayır? O, bilmirsiniz, onda Arif Quliyevə qulaq asın. Ehoy, mən yenə səhvət açım öz deyərim. Bax, elə bu mahnı ilə Arif 8-ci yerdədir. Alo, salam, burakin okulubudur? Yalçın müəllim, bir də heç vaxt soruşmayın Uyasinə, qde vaşa lübimaya, onun xəbəri yoxdur. Amma sizin sevimli mahnınız qaryakiya desyatkada 7-ci yeri tutur. Əl çalın, əl çalın o. Я спросил Uyasinə, qde maya lübimaya? Ясень не ответил мне, качая головой. Алтынцы ерде ise киноклубун бүтүн үзвләриди. Неже яны, неже? Ламбада рәксиле. Инанмырсыз? Бахын! Ərəkəyə disyatkamızın 5-ci yerini Brilliant Dadaşova tutur. Yox, yox, Züleyha mahnısıyla yox, Əhməd Aşurbəyov hardadır filmindəki mahnısıyla. Bakımın hər yeri güldür çiçəkdir, burada gözləyirəm yar gələcəkdir. Sevirəm Xəzərin qucağındakı, ey gözəl, ey əziz, mehriban Bakı. Proqramın baş sponsoru Coca-Cola firmasıdır. Çox sağ olun, çox sağ olun, əziz tamaşaçılar ki, bizə baxırsınız. Tanınmış qarmonçu Avtandil İsrafilov Tansor Disko rəqsi ilə 4-cü yerdədir. Yox, xayiş etməyin, onsuz da oxumayacaq, oxumayacaq. Nəyə görə? Qoyun bunu özü desin. Flora xanım, yalçın müəllim olan yerdə mən mahnı oxumaram. Beləliklə, 3-cü yerdə Sənubər İskəndərova, Женщина, которая не поёт. İkinci yerdə isə, bəli-bəli, Hacı Baba Bağırov öz nəvəsi, bağışlayın, zna-zna çayişsə vnuçkay mahnısıyla. Bir körpəcik doğuldu, adı Tahirə oldu. Bir körpəcik doğuldu, adı Tahirə oldu. Alqışlayın, o, Hacı Baba müəllim. Oh.
браво, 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 браво. Горячий десяткам зын галебини тегдим элирем. Я обиделась, больше никогда не подходи ко мне, что не видишь, я обиделась, раз и навсегда не подходи. Әлбәлі, бу онларды, кабаре дуэт, флош и тельмош, бірінші ерде, дырнақларын жайнақты манысыла. Дырнақларын жайнақты, рахасиятин ойнақты. Харда жалды жүрсен, не дост таныш білірсен, не кухум таныйырсен. Жүнах өзінде олур, амыны кырнайырсен. Бір дүшінші янырам, а, сәні даша дивара, хам я кысқанырам. Әл чалын, әл чалын, браво, браво, браво! Buyurun, buyurun, buyurun Muhtar. Demek biri yeni Ruslar olduğu gibi yeni Azerbaycanlılar da var. Bu gedir demek Qatar'da SV alıb iki adamlı. Bir de yazıq oturub üzbəz onunla. Bu çıxardır təzə xiyar, təndir çörəyi, ikra, sonra tər xiyar, tərxun falan düzür qabağına. Açır arağı süzür, başlayır. Bu da baxır ona, udğunur. Görür ki, heç təklif eləmir ona. Deyir, mənə bax, gəlsənə səninlə bir dənə məhz qoşaq. Baxır ona, deyir, sən nəyin var ki, mənə məhz qoşasın. Deyir, bir yarım litrdən məhz qoşaraq. Deyir, nə deyir, nəyə bilərsən o? Deyir, mən gözümü dişləyəcəm. Deyir, yaxşı verirəm yarım litr, dişlə görür necə dişləyəcəm. Barmağın salı çıxardır gözünü dişləyir, yenə salı yerinə. Aa, dəzi təbib olsun, deyir, yaxşı falan. İçəndən sonra, deyir, mənə bax, dəzi az ol, deyir sənə. Gəlsənə bir dənə də məhz qoşaq. İndi nədən qoşdursan? Deyirsən, obrisi gözümdə dişləyir. O fikirləşir ki, axı, bu görməsə obrisi gözü ilə bayaq qısabları eləməz, deyir. Deyir, yaxşı, əgə onu çiçəyə bilsən, iki dənə araq verirəm sənə. Deyir, başla. Çıxardır protezdən, qoyur belə üstdən dişləyir, sağa söyəyə. Kimi boğarım
hasrətlə yanacağım mən. Gülsən gülüşünə bürünəcəyəm. Qar kimi ovcuna yağacağam mən. Qar kimi ovcumda
bir nəfər 3 papuqay satır, yəni tutuquşu. Bir nəfər gəlir, görür ki, biz üçümüz bizə aid deyil, ləpfəsi bizdən uzaq. Hə. Yo, 3 nəfər bu yanda da var. Gəlir, görür bu tutuquşunun birinin qiyməti 100 dollardır. Deyir, bunun qiyməti 100 dollardır. Niyə? Deyir, bu bir nədil biri. Deyir, bu biri deyir ki, 200 dollardır. Niyə? Deyir, bu iki dənə dil bilir. Həm ingiliscə, həm fransızca. Deyir, yaxşı, onda bu 500 dolları olan yəqin 5 dil bilər də. Deyir, ya, bu heç bir dilzad bilmir, bir dənə quş dili bilir. Amma bu iki tutuquşu, ikisi də buna qulaq asır, həmişə deyir. Şef baş üstə, oldu şef, bildi şef. İndi bu üç tutuquşu... Yəni siz mənə qulaq asar ki. Üçümüzün də maşallah prişoskası bir-birinə oxşayır. Elə bil ki, o Alə Feyruz prişoskası deyil. Bəli. Günlərin bir günü bir nəfər uşağın əlindən tutub dəlləxanaya gətirir, deyir, oğlum, yol böyüyündür, su kişiyin, mən oturum başımı qıxdırırım, saqqalımı. Sonra sən oturarsın, oturan kimi usta qayıdır ki, nətər qırxım, dibdən, az, çox, deyir, yox. Bunu elə qırxdın ki, Alə Feyruz olsun, Alə Feyruz. Deyir, adam, o nətər şey, deyir, təzə prişoskadır, deyir, valla, mən işitməmişəm. Neysə, bunun başını qırxır, qutarır. Uşağı gətirir, otuzdurur, deyir, hə, indi sən otur, qoy sənə başını qırxsın, düzətsin. Mən bu 5 dəqiqəyə gedim, mənim bu dükanda dostum var. Dəyim ona, qaydıram, darıq meynət. Uşağı qoyur, çıxır, gedir, usta uşağın başını qırxır, qutarır, gözləyir, görür, kişi yoxdur. Deyir, hə, nə oldu o kişi? Deyir, nə kişi? Deyir, ato deyirəm, də gəlib çıxmadı. Deyir, o mənim atam deyir ki. Deyir, hə, bildim, əmindir. Deyir, yox, heç əmin də deyir. Deyir, bə sən neyindir axı? Deyir, heç nə, mən küçədə uşaqlarla gizdanpaç oynayırdım. Bu yaxınlaşdı, gəldi, tutdu əlimdən ki, başı qıxdırmaq istəyirsən, dedi mən. Dedi, gə gedək mənə. Hacı bəli, mən bir az danışım elə, sanki gəlməkdən düşdü. Çox qəribə, dişdən keçdiyi başa. Yox, konsertdən keçdiyi başa. Konsertdən keçdiyi başa bağışlayın. Günlərin bir günü, bilirsiniz, rayonlarda biraz vəziyyət belə, yaxşıdır. Hacı da dedi ki, hamı başa gir, mən də girəm, işləm ağa. Gəl bir dənə butqa alır, dəsə bir təhər düzəldir, bərbərxana qəşək, işıqda doyan bu yan. Məxləz, bir cavan elə dəbli olan yerə oturur ki, salam əlküm, əlküm, salam, oturur, hə, usta, başımı qır. O baxır, abala, nətər qırxım sənə başı o? Deyir, polo boks. Da, biraz rayon adamı çaşır, deyir, abala, o nətər olan şeydir? Deyir, ona nə var burada, usta adamsan, polo boks bir sənədir, qıraqlarını qırxırsan, olur polo boks. Deyir, nə var ona? Mənimki özüm üstə. Başlı əl əsməyə, qırxmayı baxır. Yəni, qırxır, gəl, buradan yuxarıdan götürür. Baxır, gözüyə, aaa, usta bu nədir, aaa? Neyi nədir? Ay, eybi yox, yaşı. Bunlara qırx, burada kəkil qoy mənimki. Deyir, kəkilə nə var? Mənimki özüm üstə, yenə əl əsir axı. Gəl, gəl, qırxır, kəkilin də yarısını qırxır, baxır, aaa, usta! Neyi nədir başımı? Kür adım, mən deyim. Ay, cəhənnəmə, keçər qırx. Deyir, mənimki özüm üstə, keçər qırxandan sonra ədəb əlkənlə qoyur maşını yerə, üzr istəyirəm hamıdan, gəl bunun başının orasına pürür. Oğlan deyir, aaa, mənim prişoskamı körradığım bəsdir, başıma tüpürürsən, deyir, abala, bir dəqiqə otur, darıxı beləmə otur, mən səni tanımıram, səninlə şəxsi qərəzim yoxdur, mən sənin başına tüpürmürəm, abala, mən gördüyüm işin içinə tüpürürəm. Was
Deməli, ər-arvar oturub nahar edirlər. Birdən arvad ərinə müraciət edir. Əzizim, bilirsən nə var? Sabah bizim evlənməyimizin 25 ilidir. Bəlkə qoyunun birini kəsək. Bu nə axmaq fikir də ağlına gəldi? Qoyunun nə təqsiri var? Hər arvaddan birini də mən deyim. Buyur, Əcdəm. Ər arvad oturub yolun qırağında alver eləyirlər özləri üçün. Bu tərəfdən polis gəlir ki, yığışdırın. Alver qadağandı, gedirir məni atdələyiniyə. Yolda arvad yalvarır ki, bacı qurban, bırax gedim də, ballar evdə gözləyir məni. Deyir, bacı, sənə adı nədir? Deyir, bacı qurban, Fatmadır mənim adım. Fatma bacın qurbanı olsun sənə, bırax gedim, ballar evdə gözləyir. Deyir, bacı, sənə bəxtin gətirdi. Mənim də anamın adı Fatmadır. Gedə bilərsən. Deyir, bacı qurban, çox sağ ol, Allah balığı saxlasın. Amma kişidən müqiyyət ola. Kişini sənə tapışıram, sənə də Allaha. Kişi görürsən, ölürsən. Arvad şirin dilinə saldı, çıxdı yaradan. İndi bu da fikirləşir ki, polisə nə etsin? Bu da çıxsın aradan. Deyir, naçalnik, mənə də burax gedim də, mənə də evdə ballar gözləyir, axı. Deyir, kişi, sənə adın nədir bəs? Deyir, naçalnik, mənim adım Səftərdir. Səftər olmağına Səftərəm, amma mənə də elə qovmağıra və Fatma bacı deyirlər. Mən istəyirəm, Murad müəllim. Sura xanım, mənə bir sualım var sizə. Siz deyə bilərsiniz ki, niyə qadınlar həmişə öz intellekti ilə yox, xarici görünüşü ilə kişiləri heyrətə gətirmək istəyirlər? Bu suala cavab verin. Mən bu suala cavab verə bilərəm. Mənə elə gəlir ki, kişilər çox vaxtlar ağılsız olurlar, amma çox nadir hallarda kör ona görə. Vay, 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 vay. Aldın cavabı. Vadin Qorod. Yəni, kim deyirdi ki, o sualı verəsən, o cavabı da alasən? Dilim, dilim olasın, ay dilim. Coca-Cola. Bir dənə Fanta. Yox, Coca-Cola. Hər zaman Coca-Cola. Yana prezident. Bir dənə... Deməli, Vadim Qorod приезжает цирк и везде объявление по всему городу. 101 лев на арене, 50 азиатских львов, 50 африканских и один бенгальский. По всему городу афиши, билеты проданы за 3 месяца вперед. За полчаса до начала представления прибегает, смотрите за животными к дрессировщику и говорит, 101 бенгальский лев умер, что делать? Он говорит, ой-ой-ой, придут люди, посчитают вместо 101 льва 100 львов, скажут, что халтура. Что делать? Выходит на улицу, сидит один еврей. Он говорит, слушай, ты хочешь заработать? Он говорит, а что? Я тебе плачу 3000 рублей, будешь сидеть в клетке льва. Он говорит, а что, там еще львы будут? Он говорит, а за что я тебе плачу 3000 рублей? Будешь... Хорошо, но смертям не бывать, одной не миновать. Вечер на представлении, начинается представление, объявляет, 101 лев на арене, 50 азиатских львов, выбегают львы, садятся, дрессировщик хлопает хлыстом, 50 африканских львов садятся, и один бенгальский, этот в шкуре льва приходит, садится, сидит, соседний лев вдруг так делает. Он что, вы тоже еврей?
Deməli, bir neçə il bundan əvvəl Telman qardaşım Rad Zaqataliyaya gelmişdik. Yaxşı qastroldu. Yaxşı qastroldu. Konsertlərimizi müvəffəqiyyətlə keçirdik. Günləri bir günü Telman gəldi ki, qardaş, bir dostum var, bizi burada toya dəvət edin. Dedim, nə olar, axşam boşluq gedik. Telman da gəldik toya, oturdu. Yaxşı meclis idi. Yaxşı sağlıqlar deyirdi xalq haqqında, torpaq haqqında, millət haqqında. Sonra masabəyə durdu, bir dənə aqsaqqala sual verdi ki, ay aqsaqqal, dur ayağa sən də bir torpağın haqqında, bir vətən haqqında bir söz deyir. Bir ay bala, mən nə deyim, cavanlar danışırlar, o deyirlər, gülürlər. Ay yox, ay ki, sən də dur da, aqsaqqal ki, sən dur, bir söz deyir. Kişini məcbur edirlər, ki, qalxır ayağa. Bir ay bala, nə deyim, göydə Allah taala, yerdə zakat ala. İki qardaş, biri gəlir obrisinə deyir ki, sən necə olub ki, sənin həyat yoldaşın sənə bu cür qulluq edir, sən işdən gəlirsən qabağında oynayır, yeməyi getirir, mənəm su qoyur ayaqları, uyur falan. Mənimki başımda deyirman fırladır, necə eləmişsən sən belə olub? Deyir, qardaşım, sən bunu heç kimə deyirmə, bu mənim sirrimdir. Birinci gecə ki, gəlini getirdilər, bizim üçün yemək qoymuşdular. Haradansa bir dənə pişik gəldi, mən xəncəri çəkdim, cumanla pişiyə arvadın ürəyi getdi. O da bu da elə quzu kimi, nə demişəm, elə o da oldu bu vaxtacan. Deyir, onda mən də gedeyim, bir belə iş görür. Hazırlayır pişiyi, axşam arvad yemək getirəndə buraxır pişiyi, pişik yaxınlaşanda bu da xəncəri çəkir, vurmaq istəyəndə arvadınla bir qapaq. Bir onu birinci gecə eləyərlər, gecikmişsin. Mən də bir lətifə söyləmək istəyirəm. Olar? Buyur. Amma rusça söyləmək istəyirəm. Olar? Rusça. İndi, теперь, значит, выходит из ресторана ворона. Ну, хорошо, выпила, поела, вернее, это мужского рода. Пьяный, кое-как, ворон, кое-как на ногах стоит, вышел. И идет, значит, смотрит на небо, хочет поднять крылья, опять опускает. Его шатает в стороны, опять на небо, крылья опять падают. Потом посмотрел опять на небо и говорит, ладно, сегодня я пешком дойду домой, летать не могу. Amore che va,
на трибуне Брежнев читает по записи, по конспекту. Дорогие товарищи фашисты, дорогие товарищи фашисты, что мне написали? А, дорогие товарищи, фашисты организовали заговор. Запятая, да, нормально? И, кстати, еще один анекдот я расскажу. Значит, я очень извиняюсь. Я на кишлях кишла так и. Да, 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 да. Буйр. Урушча танчилим, а? Не дилдесдисан. Демели, Брежнев, покойный, читает. Товарищи, Леонид, что вы делаете? Это же олимпийские кольца, что вы читаете? İki dostu tövbət edirlər, bu şikayət edir dostuna. Deyir, ay balam, bu bazar tükanı evə daşımaqdan yoruldum. Arvad yeməkdən yorulmadı. İnsan nə qədər yiyər. Abonam, insan nə qədər yiyər. Dözmədim, axır dözmədim. Bir gün belə, 15 gün belə, dedim, ayar verin insafın olsun, mürvətin olsun. Demirəmi yeməkinə, yiyinə, nurcanın, nurcanın. Amma bir tikə mənə saxla. Mən kişiyəm axı, qazanıram, alıram, dartıram, gətirirəm. Amma hər gün gəlirəm acından ölürəm axı. Mənə nəticə yaxşıdır. Deyir, ağa bala, adam acı olar, zato kişi olar. Harda? Bir gün, iki bizim kətdən qədəklər gedirmiş filarmoniyanın qabağından keçəndə görüb yazılıb ki, Petxovin və Mozartın konserti. Deyir, bala, qədək, gedib, baxa görəyib, bunlar kimdir, hardan gəliblər. Gəlirlər, otururlar, bilet alırlar, Kamal İsratını otururlar konsertdə, filarmoniyada. Bəli, çıxır, deməli, piyana çalan da, dirijor da çıxır, başlayır, dirijor eləməyə, deyir, arqədək, bunu Mozart arzudur, Petxovin arzudur. Deyir, ala, mən nə bilim, dalı mənə, üzü mənə olsaydı, bilərdim. Klasik işimizə münasibətdir. Aman yaman, amansız Vaxt keçir, zaman keçir Bütün itirdiklərim Yada düşür bir bəbi Ömrün axşam çağında Ömrün axşam çağında Bütün itirdiklərim Yada düşür Ömrün akşam çağında, ömrün akşam çağında Çekilir xeyrim şerim, artır gəmim kədərim Çekilir xeyrim şerim Ömrün akşam çağında, ömrün akşam çağında Artır gəmim, kədərim, ya da düşür səhərim Ömrün akşam çağında, ömrün akşam çağında Könül iki sirdaş Danışır öz özüyle
Baxıram bu dünyaya öz ağlamın gözüylə Ömrün axşam çağında, ömrün axşam çağında Baxıram bu dünyaya öz ağlamın gözüylə Ömrün axşam çağında, ömrün axşam çağında Çəkilir xeyrim şərim Artır qəmim kədərim Çəkilir xeyrim şərim Artır qəmim kədərim Yada düşür səhərim Yada düşür səhərim Ömrün axşam çağında Ömrün axşam çağında Artır qəmim, kədərim Yada düşür səhərim Ömrün axşam çağında Ömrün axşam çağında Ömrün axşam çağında Ömrün axşam çağında Mən Moskvada orada Kino Klub haqqında məruzə eləyəndə, tərif eləyəndə. Heykəlin açılışında. Bəli, bəli, bəli. Pres konferensiya deyirlər də orada. Bəli. Bəli, Ukraynada nümayəndələri var idi orada. Ona görə onlar da gedib çatdırırlar, nümayəndələri gəlib oradan. Bəli, bəli. Hələ çox yerdən gəlicəklər. Hə, bəli. Canı sağ olsun. Bəli, bəli. Deməli, avtobusda bir nəfər gedəndə, dayanacaqda görür ki, bir dostu deyərim, qoltuğunda da boxçası. Avtobusun pəncərəsindən qışqırana, Hüseyin, Hüseyin! O da kar olmuş, veririz, qulaqdan ağır işi demiş. Deyir, nə var? Deyir, deyəsən, hamama gəlsən, ha? Deyir, yox, yox, hamama gedirəm. Deyir, hə, hələ bildim, hamama gedirsən. Akas o da kaldı. Stalin sidit u pasteli umirayışıvı Lenina. Lenin dərcət его за руку и говорит. Я боюсь, батенька, что когда я умру, народ не пойдет за вами. На что Сталин ему отвечает, не бойтесь, дорогой Владимир Ильич, умирайте спокойно. Не пойдет народ за нами, пойдет за вами. Еще один Сталин, серии сталинских анекдотов. Сталин проводит совещание генерального штаба. Все командующие фронтов сидят за столом у карты, а он ходит вокруг с трубкой. Вдруг он говорит, что товарищи генералы думают по поводу того, как мы должны провести военную операцию. Товарищ Конев, что вы думаете? Конев встает и говорит, я думаю, товарищ Сталин, что нужно провести операцию по тылам противника и соединить два фронта, белорусский и украинский, и устроить котел. Сталин полчаса гуляет, потом говорит, а что скажет товарищ Рокоссовский? Рокоссовский стоит и говорит, я согласен целиком с товарищем Коневым. Сталин полчаса опять гуляет, потом говорит, а что скажет Георгий Константинович Жуков? Жуков стоит и говорит, я категорически против, товарищ Сталин. Я считаю, что нужно устроить второй Сталинград и этим закончить с фашизмом. Сталин подумал и говорит, я думаю, что ближе к истине товарищи Рокоссовский и Конев. Жуков вскочил, товарищ Сталин, совещание закончено, все свободны. Когда все вышли, Жуков схватил карты, выходит и говорит, таракан усатый, ушел. Адъютант Сталина, генерал Егоров, подходит к Сталину, говорит, товарищ Сталин, только что выходя из кабинета, Жуков в сердцах произнес, таракан усатый. Сталин берет трубку коменданта Кремля, пригласите Георгия Константиновича Жукова ко мне в кабинет. Жуков заходит, товарищ Жуков, только что выходя из кабинета, вы в сердцах произнесли, таракан усатый, кого вы имели в виду? Жуков понял, в чем дело, говорит, Гитлера, товарищ Сталин.
А вы, товарищ генерал Егоров, кого имели в виду? Ну, Егоров, погоди. Thank you.
Günlərdən bir günü padşah ova çıxdı vəzir əyyanı ilə. Bir tarlanın yanından keçəndə görür ki, bir kişi cüt sürür. Bir o vaxt traktor yox imiş, demək atla cüt sürür. Gedir bu çatanda o başa dönməli də axı görür. O başda bir dənə belə fındıqça çağı çevirir görür, dönür, gəlir bu başa. Bu baş çatanda yenə bir dənə belə gedir o başa. Padşah deyir, ana bu kasıb kətçi, bu cür keyfi kök, bu ne üçün bənəcək olsun? Çatdırır onun yanına, deyir ki, sən niyə belə keyfin kökdür? Bir padşah sağ olsun, bir parça çörəyim var, atım var, torpağım var, öydə çox sevimli yoldaşım var, gedirəm mənə hörmətlə, izzətlə qulluq edir, o məni ruhlandırır. Deyir, gəl sən belə eləyəyiz. Mən sənə o bir dənə arvadın yerinə üç dənə arvad verirəm, sən o bir arvadı ver mənə. Kişi fikirəşir, padşahın sözündən çıxar bilməz. Buna pul, tədarik verir ki, bu arvadları dolandırmaq üçün. Amma deyir ki, mən sənə deyim ki, bu arvadların nəsə bir nağız yeri var da, onları mən sənə başa salıb. Birinci arvadım deyir, ayağı sürüşkəndir, bunu deyirəm sənə, biləsən. İkinci çox deyingəndir. Üçüncü də deyir ki, biraz tənbəldir. Görür, pulun falan çıxır gedir. Üstündən bir nağırı keçəndən sonra yenə bir də o da keçəndə görür ki, o kişi yenə cüt sürür, o başı gedir bir fındıqda çalır, bu başı gəlir bir fındıqda çalır. Deyirlər, bu necə oldu axı, bu arvadlarla yola necə gedir bu üç dənə arvadla? Deyir, necə oldu, sən bunları bir şeylə... Deyir, o əyağı sürüşkən üçün bir dənə otaq tikdirdim, iki dənə qapı qoydum. Birin bu tərəfdən, birin o tərəfdən. Dedim, gələndə mən öskürəcəyəm, yanında adam var yola sağ. Sonra dedi, ehtiyac yox, daha bir eləmədi, tərgitdi o işi. İkinci ki, tənbər idi, elə bir şeydi, biraz onunla aralı qoydum, məcbur oldu yeməyə görə, durdu dedim, hələ öyrətdim onu. Deyir, o deyingənlə, bir deyingənlə heç cür bacarmadım, onu bıraxdım quyuya, hələ indi də quyudadır. Hə, padşah yenə buna nəsə verir, çıxır gedir, bu kişi gəlir evə, indi su çəkmək istəyəndə bir də görür ki, bir dənə ilan sarınıb bu vedrəyə qalxır yuxarı. Deyir, məni qutar o arvadın əlindən, quyudakı arvadın əlindən. Mən səni dünyanın ən dövlətli adamı eləyəcəm. Mən buradan çıxacaqam. Gedib bir padşah var orada, onun qızının boynuna da sarınacaqam. Sən gəlib deyərsən ki, padşah deyir ki, xəzinəmin yarısındaydım. Alarsan pulu, yaşayarsan özür, amma ikinci dəfə mənim dalımcan gəlmir. Belə də olur, bu kişi gedir, o qızı azad edir, pulu alır, Xürrəm yaşadığı vaxtında başqa bir padşahın da uydan axı şakəri var. Gedir bir başqa padşahın qızının boynuna dolaşır. Oradan xəbər gəlir ki, necə olsun filan. Deyirlər ki, o adam orada yaşayır. Gəlirlər bunun dağcını. Bu deyir, yox, mən gedə bilmərəm. Çünki ilan deyir buna ki, gəlsin, ikinci dəfə. Sənin özü çalacaq. Bu qalın mərtəb padşahdan da qorxur, necə eləsin. Axır getirirlər bunu güclə, bəlaylə. Bu çatıb, ilan qaldırır başını. Qaldırır başını, deyir ki, bəs mən sənə deməmişdim ki, ikinci dəfə gəlməyin, hə? Deyir, mən ona görə gəlməmişəm, ha, ki, sən azad olursan. Mən gəlmişəm ki, o arvad quyudan çıxıb gəlir. O özü açılıb açılır. İndi isə, hörmətli kino həvəskarları, müxtəlif illərdə Oscar mükafatına layiq görülmüş filmləri sizə təqdim edirik. Beləliklə, Байки из склепа 3. Баш кадын ролу Амалия Пенахова. Берегись автомобиля! Баш чищи ролу Хаджи Мурат Ягизаров. Ay kişi, bir sənə də gör, necə sürüşəndə? Mən fikirləm, bəs nə olur? Necəsən, Aydın? Necə olacaq, gör səndə? Bilirəm, sür. Stomatolog filmi, baş kişi rolu, Muxtar Maniyev. Открывай рот, сейчас будем рвать зуб. Вот один конец привяжь к зубу. Я сделаю тебе так, ты испугаешься, дернешь голову, и зуба нет. И снова в школу в фильме Баш Чиролу Аджи Исмаилов. Надо сыграть. Мустафа Мэлин, Дерцаз и Крызапар Мяшер.
Mamam yazdı, nə aparırsa hamısını qaytardı da. İkrayında orada çox ucuz götürürüz. Qayıb yaşıcıq, məni xalça var, mənim xalça. Şiyalis, mənim şiyalis. Hamısı da yaxşı dolardı. Şiyalis, mənim şiyalis. Dire, dire. Nə ikra, nə sigari? Tutarım bu söhbəti. Kupi Praday filmi. Baş qadın rolu Nuriyə Əhmədova. Üçünü götürsən? Fark etməz hanımefendi. Ben zaten size en uygun fiyat söyledim. Kızlarım için götürmek istedim keyizdir. Axı biz Azərbaycandan size özgü döyülük, sizin özünüzlük, doğmayıq. Bizden başkalara tək koymalısınız ya yok. Tamam hanımefendi. 15'ten götür. Kaşmar na ulitse Muqtadira filmi. Baş kişi rolu Eldəniz Zeynalov. Cangir, elinde bıçağı var. Ehtiyatlı yok. Yaşı. Dur bakayım. Ana seninle de lan buraya gel. Kışta tıkmacı şansı var. Ana seninle lan buraya gel. Хулиган! Битва Укротительница тигров в фильме. Башкадын в ролу Сухра Балдырова. Никто из вас не потерял льва? Безобразие какое. Заведут льва и бросают. Ну что я с ним буду делать? Не могу же я его взять домой. Я живу в однокомнатной квартире. Лицо с шармом. Лицо со шрамом в фильме. Башчиролу Тельман Адыгозелов. Махмуд, бізе көмек әле. Позови и я приду в фильме. Баш кадын ролу Наташа Тағыева. Наташа! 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 Тебе мальчик зовет! Какой еще мальчик? Который все время курит и сигареты продает. Сейчас. Скорей, пожалуйста. Азартные игры в лифте. Башчи ролу Яшар Нуриев. Ну, давай. Элем ролу жартала, да? Молодцы. Короткий. Момент, короткий. Короткий день, момент. Чёрт, молодая, чёрт, мэнус. Вижу, не слепой. Яхся, да. Индомитом, да. Ладно, не обижайся. Один раз и мне может повезти. Что мы из-за этого спорить будем? Давай, Лачаевич, давай, давай. Солгать. Мужчина и женщина в фильме. Баш Чирулу Эждар Хамидов. Дикат. Яхшы бахын. Инди мэни гастерезейлер. Самурай фильме. Баш кадын ролу, ролунда баш чи ролу, үзірістерем, хамысы баш ролда. Программын баш спонсоры Coca-Cola фирмасыдыр. Yaşayar üreyim, geçeler süpeder.
bir dənə üzü gözü dağılmış, iki dost, birinin üzü gözü dağılıb, o birisi normaldir, görüşlər amma... Ya bu nədir, bu nə sirsibətdir? Heç əş, nə olub be, deyirə, arvadım döyüb. Ay, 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 ayb olsun. Deyir, nədir bəyəm, səni arvadın döymür. Deyir, la kişi döyürük. Mən də danışım bir dənə qaynanadan, balaca bir lətfəm. Qaynana bayram günü öz kürəkəninə iki qalstuk bağışlayır. Kürəkən də istəyir ki, qaynananı qanı etsin, onun xoşuna gəlsin. Qalstukun birini taxır, gəlir, oturur nahar stolunun arxasında. Qaynana içəri girən kimi gözü görür kürəkənini, baxan kimi deyir, nə oldu, o birisini bəyənmədin? Qam düşündüydü. Bizə də bir bağacası olur. Həcmova bəli. Bəli. Heyvanlar yığılacaq edir, anekdot danışırlar. Şir, pələk, tülki, çaqqal, meymun. Danışırlar, gülürlər, danışırlar, gülürlər. Bu yandan da uzun qulaq, belində yük, evdən uzaq eşşək. Yüklə gəlir, keçəndə bunların yanında görənə bunlar danışırlar, gülürlər, danışırlar, gülürlər. Deyəni bir yarım saat, bir saat bunlara qulaq asır. Heç nə başa düşmür. Bir anə bunlar dəlidir, dedir, niyə gülürlər, özləri danışırlar, özləri gülürlər. Neyse, keçir gedir. Sabahsı günü gəlir oradan qeydəndə, eşşək gölə-gölə gəlir, qəşəliyə-liyə gəlir. Hani heyvanları yanı çatanda heyvanlar deyir, niyə gülürsün? Yenə də sizin dünə danışdığınız anekdot bindi mənə çatıb. Ona gülürəm.
Biri obrusundan soruşur ki komşum benden $100 borç isteyip. Necə bilirsən, vereyim, deyir, ver, ver. Sən verməsən, gəlin məndən istəyəcək. $100 da birini də mən deyim. Buyur, əcdə, buyur. İki dost olur, bir-birinə zəng edirlər. Deyir, bir gün əla toy var. Toy dedim, Termanla hazırını özü gözləyək. Əntiqə toy var, əla da yevşimək olacaq, gedək mənə toya. Deyirəm, həm gözüm istə, tək ki toy olsun, yevşimək olsun, mən hazır. Sonra zəng vurur, deyir ki, bağışda mənə gedəməyəcəm. Deyirəm, odan öşkə edəmirsən. Deyir, bəs qaynanan bir dənə $100 itirib, səhərdən evdə onu axtarı, evdə ablavadır. Deyirəm, odan qaynanan pulu itirib də, onun sənə nə dəxli? Dur, gəl bəri. Deyir, odan necəni nə dəxli? Deyanmışam, dolların üstündə tərpənəmirəm axtayım. Həzbun əlim, Həzbun əlim, öz canım üçün bir dənə mamətli qoy deyim. Demək, həmin adamla mən yaxından tanışam. Bu bir 30 il var, 25 il var. Mən ona hərdən deyirəm ki, zarafatımız var, deyirəm 32 dişlərimin 32-si də yerindədir. Belə-belə deyirəm ona, belə deyir, sənə ağlın yoxdur. Deyir, o boyda şotkanı götürüb çoxursuz ağzınıza. Mən çıxardıram, rahat bunu buradan. Sağ olun, deyirəm sən. Thank you.
Əla. Mən bir işi də sizin yanınıza salmaq istəyirəm. Yəni avtomobili təbrik eləmək istəyirəm. Klubun üzvlüyünə daxil olmaq münasibətində. Yəni biz avtomobili qəbul eləmişik. Bəli. Bir ildir də. 97-98-də bir ildir üzvüdür. Onu da bir yax fikrimdən çıxdı. Yəni bu tamaşaçılara öz minnətdarlığımızı çatdırmaq istəyirəm. Sizin adınızdan da, öz adımdan da. Yəni bu redaksiyaya gələn məktublardan, telefon zənglərindən çox minnətdarlıq eləyirlər. Bu verilişi təbii ki, izləyirlər, gözləyirlər, darıxırlar bu veriliş üçün. Mən bütün bizə telefon açan, yəni məktub yazan verilişimiz haqqında bütün tamaşaçılara, o kino həvəskarlarına sizin adınızdan, öz adımdan minnətdarlığımı bildirirəm. Bilsinlər ki, biz də onlar üçün darıxırıq, biz də onlarla tez-tez görüşmək istəyirik. Sağ olun, çox sağ olun. Yazdığımız məktublara görə və telefon zənglərimizə görə. Cəvan bir oğlan kənddən gəlir Bakıya. Gəlir bir xeylən, bir müddət veyillənir Bakının necə lazımdır. Qayıdır təzədən kəndə. Qohum, araba hamısı yığışır ki, uşaq qayıdıb da kəndə. Dayısıdır, ay bala, haradaydın, neçə vaxtı yox idin, görünmürdün, nə işlə məşğuldun? Deyir, heç, ay dayı, Bakıdaydım, özümdəki bezdənlik idim. Dayı deyir, hə, əla, əla oğul. Bəs nə əcəb qayıtdın? Həmişəlik qayıtmışsan, getmirsən? Deyir, həmişəlik qayıtmışam. Deyir, nə? Həmişəlik qayıtmışsan, o tərgül kimi işimi atıb, gəlmirsən kəndin palçılığına. Bezdəndir, hə? Bezdəndir. O da bir işdir. Əla, əla. Hər zaman Coca-Cola. Ucalardım, bu sevgiden güc alardım, birdenbire kocalardım, sen yanımda olamayam da, danışardık ince ince, yaşa benim yüreğimce, koyma gülüm sensiz geçe. Nedir derdin, ne çekirem kaş bilerdin, sen yanımda olmayanda. Bazen coşup çağlayardın, uşak kimi ağlayardın, bunu gizli saklayardın, sen yanımda olmayanda. Saçlarına güldüzüm ben, senden nece el üzüm ben, sen yanımda olmayanda, eşkin sirli alemi var, sensiz gülüm dilde susar, dünya mene gelerdi dar, sen yanımda olmayanda, gözlerime görünerdi. Derdim ki nedir derdin, ne çekirem kaş bilerdin, sen yanımda olmayanda. Bazen coşup çağlayardın, uşak kimi ağlayardın, bunu gizli saklayardın, sen yanımda olmayanda.
uşaq kimi ağlayardım, bunu gizli saxlayardım. Sən yanımda olmayanda bəzən coşub çağlayardım, uşaq kimi ağlayardım, bunu gizli saxlayardım. Sən yanımda olmayanda Coca-Cola! Hamı danışdı, hamı lətfə söylədi. Mən elə bilirəm ki, daha bu səfər inciyən olmadı. Hamı danışdı. Çox sağ olun, mən də sizə minnətdaram, çox sağ ol deyirəm. Tamaşaçılara da çox sağ ol deyirəm ki, bir saat, saat yarım bizə qulaq astıqlarına görə, vaxtlarını itirib bizə baxdıqlarına görə, mən də onlara çox sağ ol deyirəm və deyirəm, gələn görüşlərə gələr. Sağ olun. Salamat qalın, əziz tamaşaçılar, hörmətli kino həvəskarları. Sağ olun, sağ olun. Шарик улетел, быть свободным захотел, и я опять хочу летать, я так устала ждать. Сердце боли не прощает, ностальгия та же боль. Прости, родной, у нас с тобой Ностальгия, ты меня измучил.
dalar.